Mərhumanəli və 2 gün də İlham Əliyevin Əliyev üstünə düşür ki, bu dəqiq xəbərdir. Dəqiq xəbərdir. 2 günlük sətirlər düşür ki, Ramiz Mehdiyevi işdən çıxartdı. Elan eləyib də, deyir ki, mən Ramizi işdən çıxarda bilmərəm. Ramizin heç üstünə gedə bilmərəm, üzərinə çox e, basqı eləyə bilmərəm. E, deməli, e, Ramiz Mehdiyev ha də məsəl Rusiya nadamıdır. Mən əvvəl də bildirdim ki, sizə Türkiyənin 2 dənə bakanı, MİT başkanı və ə salma bakanı birbaşa Ramiz Mehdiyevin ölkədə çevriləş eləmək istəyirdi. Müəyyən şeylər. Ramiz Mehdiyevin imin düz başqa Qaraqabğ məsələsinə görə gəlir. Və amma Ramiz Mehdiyev məsələsi, <coughs> yəni Rusiyada indi əlbəttə ki, MİT başkanı ora Feyzelin başkanı ilə görüşür, salma bakanı, salma bakanı əlbəttə ki, ə, hansı ki, ə, orada aznavatanlarım. Həmen orada ə, Rusiyada elə bax bu Ramiz Mehdiyevin xahişi olunmuşdu. Yəni Ramiz Mehdiyevin ölkədən çıxarılma, yəni Azərbaycandan onu çıxardı. Ramiz Mehdiyev onu bir neçə ay Azərbaycandan çıxardı. Bax bu söhbət olmuşdu və Rusiyada razı olmamışdı. Və əlbəttə ki, bu işlər mehriban isteyi üzərində olmuşdu. Mehriban Əlbəkası Türkiyəyə getdiyim getməyindən də danışmışdım sizə. <coughs> bu ə, Mehriban'ın arzuları, istəkləri üzərində ölçülür. Mən deyəndə ki, Mehriban Əliyev qaçdı Türkiyəyə getdi. Mən deyəndə ki, Ərdəğan söhbətə qarışdı. Mən deyəndə ki, iki nəfər, iki bakan Rusiyaya getdi, hələ Bakıya gəlməlidirlər. Ramiz yaxınlıq yaxınlıq verməyib. Onlar da Ramiz'in ağalarının yanına gedibdilər. Siz məyə inanmırdınız amma çox mediyalarda, bəzi mediyalarda bunun siz gördünüz ki, bakanlar niyə getdi? Mən ora getməmişdən deyə demişdim ki, Bakiyə gəlib gedəcək. İndi ola bilər Bakiyə də gəliblər. Bizim xəbərimiz olub yubdu, verməyib də xəbər. Siz elə belə hamsı rəsmi xəbər kimi verilir. O qədər nazir də gəlir, o qədər prezidentlər də gəlib gedir. Oya gəl. Bunlar qeyri-rəsmi gedib gəlirlər. Onu çox açıqlamırlar, media açıqlamırlar. Məsələn Rusiya Ramiz Metey ilə bağlı istəyi geri çeviribdi, <coughs> razı olmayıbdi. Türkiyə ə, nazirləri Rusiyadan Ramiz Mehtiyev Azərbaycandan çıxarmasını istəsə də Rusiya razı olmadı. Ə, i̇ndi də Mehriban Əliyevanın ümidləri öldü. Buna çox ümid eləmişdilər. Ramiz Mehtiyevə Rusiya Türkiyə necədir? Rusiya bir təklif versə, bir danışsalar, gücü Türkiyə təkcə eləsə, baskı eləsə Ramizi və adamlarını ölkədən çıxarddılar. Amma Rusiya Ramizi ələ vermədi. ve Ramiz ele vermedi. Bu barada diplomatik e, ümitler ölenden sonra e, iş çeşdi savaşa. Meyriman Aliyeva artık Ramiz e, Mehdiyevi Mehdi'yi öldürmek kararına geldi. E, demeli, bunun <laughs> biz sadece bunu bilirik. Meyriman Aliyeva'nın Ramiz Mehdi'yi öldürmek e, kararına geldiğini bilirik biz. E, sadece Bize məlum olan odur ki, Ramiz Mehdiyev də bunu bilir. Ramiz Mehdiyev bunu bildiyi üçün birbaşa Rusiya FSB-sindən də Ramiz Mehdiyevə Patruşev ismində adam deyilmi? E, xəbər veriblər, səni öldürmək istəyirlər, zəhərləyəcəklər, məculləyəcəklər, məni nə isə Ramiz Mehdiyev mühafizəçilərini 2 qat artırdı. Artıq Ramiz Mehdiyev harasa gedəndə qoruyucu gələklə gedir. Yəni o Yeri var yaxın qormada, Güllənatçılar e, elə dururlar ki, məsələn, bir var ki, Ramiz gedirdi, tək də gedirdi, ata adlayıb düşürdü anlım. Daha da elə şeylər yoxdur. Ramiz Mehdi belə sıx qoruma ətrafında gedir ki, Gülləzad uzaqdan snayperlə nəsatlan vursalar, <coughs> Ramizə dəyməsin, qoruyucu yələklə hər səmiz çıxmır ümumiyyətçə. Ancaq broni boynu maşını hərəkət eləyir. Qorumalarını istər gecə, villa, istər də hərəkət qormalarını 2 dəfə, 3 dəfə artırıb Ramiz Mehdi Ee, yəni zəhərləmə yolu ilə edəcək, nə edəcək hələ bunu biz bilmirik deyir. Hansı yoldan öldürəcəklər, amma Ramiz Mehdiyevin öldürülməsini Mehriban Əliyeva komandasını verib. Deyil.